Rusiyalı varlı insanlar və yaxud Rusiyada yaşayan varlı Azərbaycanlılar pullarını məhz Azərbaycana qoyacaqlar. Çünki qəlbə qoya bilmirlər, belə deyim də, öz ölkələrində belə problem, yəni pullar böyük ehtimalla ki, Azərbaycana gələcək. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdə mən Şam Emin sizinləyəm. Qonağım isə tanınmış hüquqşünas, iqtisadçı Əkrəm Həsənovdur. Əkrəm bəy, xoş gördük sizi. Salam əleyküm. Əkrəm bəy, bilirsiniz ki, bir neçə gündür, dəqiq desək, fevralın 24-dündən Rusiyanın Ukrayna ərazilərinə hücum etməsindən sonra dünya həyəcan içərisində bu gündəmi izləyir, müharibənin ağır acılarını izləyir insanlar. Bununla yanaşı məlumatınız var ki, bu Rusiyanın təcavüzünə görə qərb ölkələri, xüsusən də Amerika Birləşmiş Ştatları Rusiyaya çox ciddi sanksiyalar tətbiq edir. Həmçinin Rusiyanı beynəlxalq bank SWIFT sistemindən çıxartdılar, Rusiyalı oliqarxların vəsaitlərini dondurdular. Bu yaranmış vəziyyət Rusiyanın maliyyə bank sisteminə necə təsir edir? Yəni, hansı problemlərə yol açıb? Yəni, faktiki olaraq bugün Rusiya dünya iqtisadiyyatından və maliyyə sistemindən tam təqrid olunma üzrədir. Və nəinki 21-ci əsrdə, ümumiyyətlə, 17-ci əsrdən başlayaraq dünyada yalnız o ölkələr inkişaf edə bildi ki, onlar qlobal proseslərə qoşula bildilər. Qloballaşmağa doğru gedə bildilər. Müasir texnologiyalardan müştərək şəkildə istifadə edə bildilər. Yəni, indi çoxları bunu əslində tam bilmir də. Misal üçün, bizim İslam dünyası da qərbdən məhz həmin dövrdən başlayaraq geri qalmağa başladı. Yəni 17-ci əsrə qədər fərq yox idi. Yəni ki, İslam dünyası da kifayət qədər güclü idi. Hələ o vaxtlar Türk o Osmanlı imperiyasının belə deyim ən böyük vaxtları idi. Bizdə Azərbaycanda Nadir Şah 18-ci əsrdə. Amma o dövrdən başlayaraq bu proses getdi və indiki dövrdə, 21-ci əsrdə internet erasında texnologiyaların belə inkişaf etdiyi bir dövrdə Rusiyanın təqrid olunması onun iqtisadiyyatının darmadağın olmasına aparacaq və Rusiya düz indi çoxları elə bilir ki, bu elə belə deyim də, bir ay içə yox əlbəttə, amma bir neçə il ərzində əgər bu templə gedəcəksə, belə də qalacaqsa, yəni Rusiya iqtisadiyyatından sonra isə böyük ehtimalla ki, bəlkə də Rusiyanın indiki formada olduğu dövlətdən də heç nə qalmayacaq. Yəni biz orada bir neçə dövlətin yaranmasını da əslində görə bilərik. Bundan çıxış yolu da odur ki, və Rusiya da bunu əslində başa düşür ki, hardasa durmaq lazımdır, dayanmaq lazımdır ki, bu sanksiyalar hamısı da olmasa bir hissəsi üzərindən götürülsün və bu sanksiyalar daha da dərinləşməsin. Çünki biz indi görürük ki, sanksiyaların ardı gözlənilir indi. Yəni, Rusiyaya dünya bazarlarına neft və qaz satmağı da istəyirlər də qadağan etsinlər. Yəni, belə getsə, bəli, bir neçə ilə yəni, Rusiyanı çox ağır vəziyyət gözləyir və indi təhlükə də odur ki, Rusiyanın indi maraqlıdır ki, Ukraynada bu hərbi əməliyyat deyirlər də. Bunlar ona anlamalıdır ki, hamı başa düşür ki, bu tam miqyaslı bir müharibədir. Bu müharibəni tez bitirsin yəni, və sonra artıq ki, ondan gəlib otursunlar və danışıqlara geçsinlər. Gəl və Ukraynanın isə əksinə, yəni maraqı ondadır ki, bu proses uzansın və hər bir Rusiya vətəndaşı öz üzərində bu sanksiyaların gücünü hiss etsin. Yəni, artıq hiss etməyə başlayıblar. Amma yenə də belə deyim də, sosioloji sorğular göstərir ki, Rusiya əhalisinin əksəriyyəti hələlik Rusiyanın işğalçı siyasətini dəstəkləyir.
Amma bir müddətdən sonra təbii ki, bu artıq belə olmayacaq. Həkəm bəy, hazırda bu qeyd olunan iqtisadi təzyiqlər Rusiyanın maliyyə sisteminə təxminən nə qədər ziyan vurmuş olar? Bu barədə bir məlumatınız var mı? Yox, dəqiq rəqəmlər heç bu dəqiqə yoxdur. Çünki bilirsiniz ki, yəni Rusiyanın birjaları belə bağlıdır. Rusiyanın hətta milli valyutasının məzənnəsi üçün belə hərraclar keçirilmir. Yəni, bu dəqiqə bilinmir ki, Rusiya rublunun həqiqi məzənnəsi nə qədərdir. Yəni, belə vəziyyətdə əlbəttə bunu demək mümkündür. Amma söhbətin əlbəttə 10 milyardlarla dollardan getməsi aydındır. Çünki təkcə elə Rusiyanın 10 milyardlar, mən deyirəm ki, itki, amma Rusiyanın valyuta ehtiyatları, yəni ki, 100 milyardlarla ölçülən valyuta ehtiyatları qərb dövlətləri tərəfindən dondurulub. Yəni, bu baxımdan da bəli, yəni, əgər bu sanksiyalar ilin sonuna kimi geçsə belə, belə proqnozlar var ki, Rusiyanın ümumdaxili məhsulu 25% azalacaq ən azı. Bu, yəni, Rusiya kimi dövlət üçün çox ağır bir şeydir və istənilən dövlət üçün, yəni bir il ərzində iqtisadiyyatının 25% gerilənməsi çox böyük problemdir. Həkəm bəy, bilirsiniz ki, hazırda Rusiyanın vəsaiti ilə Azərbaycanda da fəaliyyət göstərən banklar var. Bu bankların vəziyyəti necədir? Azərbaycanda iki Rusiya kapitallı, belə deyək, iki bankdır. Bu birincisi Rusiya dövlətinə məxsus olan bank VTB-nin Azərbaycandakı törəmə bankıdır. Bank VTB Azərbaycan. Bank VTB ümumiyyətlə qərb tərəfindən də sanksiyalara ayrıca məruz qalıb. İkinci bank da Rusiyalı neft oliqarxı, yəni ki, mənşəcə Azərbaycanlı atası tərəfindən Vahid Ələkbərovun Delo Bank bu bankdır. Və hər iki bank prinsip ki, mən həmişə onu deyirəm ki, dünyanın düz vaxtında heç bunlar onsuz normal fəaliyyət göstərə bilməyiblər. Problemli kreditləri çoxdur, yeyinti çox olub, daxili idarə etmə problemi çox olub və məhz buna görə də bunlar daha çox elə Moskvadakı baş ofisləri tərəfindən daim elə maliyyələşdirilib. Elə pul qoyulub ki, burada qalsınlar. İndi təbii ki, onların da vəziyyəti bu baxımdan çətinləşir. Çünki artıq o Rusiyadakı mərkəzi ofisləri bank VTB olsun, yaxud da ki, Vahid Ələkbərov olsun. Bunlar bu dəqiqə o hayda deyirlər də ki, durub buradakı banklarına kömək etsinlər. Yəni, bu baxımdan da bu bankların da vəziyyəti burada çətinləşə bilər. Amma xüsusilə qeyd edirəm ki, bu bankda əmanəti olan vətəndaşlar əslində narahat olmaya bilər. Çünki 100 min manata qədər olan əmanətlər, əgər faizlərə gəlsi 12% keçməyibsə, milli valyutada, xarici valyutada isə 2,5% o bizim əmanətlərin sığortalanması fondu tərəfindən sığortalanır və fərdi sahibkarların da 20 min manatadır. Amma digər müştəriləri üçün narahatçılığa görə əsas əlbəttə var. Yəni, onlar daha ehtiyatlı olmalıdırlar. Və bu iki bank həm də Azərbaycanda onunla tanınır ki, ona borclu olan şəxslərə qarşı ancaq qanunu yox, həm də qanundan kənar vasitələrlə təzyiq edirlər, kollektorlara, hüquq mühafizə orqanlarından da bəzən kollektor kimi istifadə edirlər bu banklar. Vətəndaşlara təzyiq, hədə qorxu gəlmək üçün, belə deyim də, qısa desək, qoçuluq eləyən banklardandır. İndi bunların biraz bax, bu qoçuluq dövrü əlbəttə ki, dəyifləyəcək və bu banklara borclu olan şəxslərə tövsiyəm odur ki, qanundan kənar təzyiqlər olsa, buna daha ürəkli cavab versinlər də. Yəni, bu banklar bu dəqiqə o hayda deyirlər ki, sizə qanundan kənar təzyiqlər etsinlər. Nikol Bank Rusiyanın bankı deyilmi?
Yox, elə Nikol Bank'dır, elə Gelo Bank, elə keçmiş Nikol Bank'dır. Ha, sadəcə adını dəyişdi bu yaxınlarda. Yox, sadəcə adını dəyişdi. Çünki Nikol Bank'ın adı o qədər bədnamdır bizdə ölkədə ki, sadəcə adını yəni dəyişdilər. Yəni ki, Nikol Bank sadəcə 1-2 il bundan əvvəl adını dəyişdi, elədi Gelo Bank. Amma ki, elə məhz eyni bankdır. Aydındır. Əkər bəy, Rusiyanın bu maliyyə sistemində, bank sistemində yaranmış bu gərgin durum Azərbaycanın bank sisteminə bir təsir edir mənfi tərəfdən? Yox, mənfi tərəfdən mən heç nə gözləmirəm. Əksinə, bu dəqiqə Rusiyalı varlı insanlar və yaxud Rusiyada yaşayan varlı azərbaycanlılar pullarını məhz Azərbaycana qoyacaqlar. Çünki qərbə qoya bilmirlər. Belə deyim də, öz ölkələrində belə problem, yəni pullar böyük ehtimalla ki, Azərbaycana gələcək. Bu baxımdan mən problem görmürəm. Rusiyanın da beynəlxalq hesablaşmalar sistemindən təqid olunması, SWIFT-dən və s. Burada da mən problem görmürəm, çünki bildiyimiz kimi Rusiya və Azərbaycan arasında bu yaxınlarda bəyanat imzalandı da bu müttəfiqin qarşılıqlı fəaliyyət haqqında. Və həmin deməli, bəyanatın deməli, bəndlərindən biri də odur ki, məhz iki tərəfli hesablaşmalar sistemi qurmaq milli valyutalarda, yəni rubul və manat əsasında. Yəni, bu baxımdan da problem olmamalıdır. Yəni, bu hesablaşmalar sistemində də. Yəni, Azərbaycan ümumiyyətlə də iqtisadi cəhətdən götürsə, indiki dövrdə qazanır. Həm neftin qiyməti qalxıb, yəni biz oradan qazanırıq bu vəziyyətdə, həm dediyim kimi də kapital axını olacaq ölkəyə, amma biz başa düşməliyik ki, bu orta müddətli bir uzaq başıda da daha çox elə bu qısa müddətli bir şeydir. Çünki dünyada bu geosiyasi vəziyyətin belə gərginləşməsi əlbəttə bizim də xeyrimizə deyil. Ki belə bir şeylər baş versin. Çünki belə deyim də, son nəticədə təəssüf ki, Allah eləməsin, bizim də başımızda kat deyə bilər bunların. Yəni, elə bir ehtimal görürsünüzmü ki, bizim başımızda səhv? Bizim belə deyim də, yəni bilirsiniz, necə gəldi? Əgər bu vəziyyət belə gərginləşə getsə, sırf mən deyirəm də, siyasi, geosiyasi baxımdan Azərbaycan seçim etməli olacaq. Və hamı da başa düşməlidir ki, biz Qərblə Rusiya arasında seçim etməli olsaq, biz Qərbi seçməyəcəyik. Yəni bunu yəqin ki, hamı başa düşür. Həm ona görə ki, Qərb bizdən uzaqdadır, Rusiya yaxındadır, Rusiya böyükdür və Rusiya Ukraynanın başına belə oyun açırsa da, qardaş bir ölkədir də, yəni bizdən hər şey eləyə bilər və Rusiya ordusu artıq Azərbaycandadır. Yəni, sülh məramlı adı ilə də indi belə deyək. Yəni, biz əlbəttə ki, bu variantı seçməli olacaq və biz Rusiyanla müttəfiqik artıq. Yəni, Rusiyanın bu müharibədə qalib gələcəyi təqdirdə deyək. Yox, mən demirəm qalib gələcək. Yox, biz bu müharibədə əgər hər iki belə deyim də, bu müharibədə belə deyim də, qısa müddətli heç kəs onsuz da qalib ola bilməyəcək. Amma nə də ki əğlub ola bilməyəcək. Mən deyirəm ki, bu proses daha da dərinləşsə, yəni faktiki olaraq bu da Qərblə Rusiya arasında yeni soyuq müharibə başlayır. Yəni bu müharibə qutaracaq aydın məsələdir. İndi bir aya, iki aya bu belə deyim də Ukrayna üçün nə qədər ağrılı olacaq, ərazi mi itirəcək, dövlətçiliyini mi itirəcək, yaxud başqa bir nəsə olacaq. Yəni, heç kəs əslində gözləməməlidir ki, yəni Rusiya dövləti də bir-iki aya belə deyim də dağılacaq. Yox, əlbəttə. Yəni, Rusiya olduğu kimi də qalacaq. Amma bu, yəni, qarşı durma qərblə dərinləşsə, Ukrayna üçün nə qədər ağır, tam bir, ən pis halda Ukrayna əgər dövlətçiliyini itirsə, və bu halda əlbəttə ki, bizim üçün də çox belə ağır seçim olacaq və biz belə deyim də öz salamatlığımızı qorumaq üçün biz əlbəttə gərək onu da seçməli olacaq.
Rusiyanın müttəfiqi də olduğumuz üçün biz o variantı seçməli olacağıq. Və mən heç demirəm ki, biz yəni mən deyəndə seçməli olacağıq, o demək deyil ki, biz gedib Rusiyanın tərkibinə qoşulacağıq. Yox, əlbəttə. Amma biz yəni müəyyən inteqrasiya proseslərinə qoşulacağıq Rusiyayla və bu da təəssüf ki, gəlb tərəfindən bizə qarşı da müəyyən sanksiyaların tətbiq olunmasına gətirə bilər. Allah göstərməmiş. Yəni, mənim şəxsən qorxum bundandır. Özə belə deyim də, qərbdə də bizim kifayət qədər dırnaq arası dostlarımız var. Onsuz da 2020-ci ilin 2-ci Qarabağ müharibəsinə görə bizim əlimizdən yanıqlı olanlar çoxdur orada. Və onlar da məmnuniyyətlə bunu edə bilər. Yəni, bu baxımdan biz bir dövlət olaraq yəni maraqlıyıq ki, bu konflikt tez qutarsın. Rusiya ilə Qərb arasında konflikt daha da dərinləşməsin ki, biz də belə bir seçim etməli olmayaq. Biz yəni balanslaşdırmış bu siyasətimizi davam etdirə bilək. Həkəm bəy, bayaq qeyd etdiniz ki, Qərb ölkələri Rusiyadan artıq neft qaz almaq istəmir. Bu barədə G7 ölkələri də açıqlayıb ki, artıq Rusiyadan alınan idxal mallarına əlavə vergi tətbiq olunacaq. Yəni, bu Rusiyanın neft qaz bazarına məhdudiyyətin qoyulması İran üçün bir imkan açırmı? Yəni, bilirsiniz ki, İran çox ciddi neft qaz ehtiyatı olan ölkədir. Hesab edirəm, açır və nəinki açır, mən ümumiyyətlə İranla Qərbin yaxınlaşmasını qaçılmaz hesab edirəm. Özdə nəzərə alaq ki, bugünləri Birləşmiş Ştatlarda iqtidar məhsli demokrat partiyasıdır. Hansı ki, hələ Barack Obamanın deməli, prezidentliyi dövründə məhz İranla xeyli yumşalmağa getdi bu proses. Və bu proses də davam edəcək. Mən ümumiyyətlə hesab edirəm ki, İranla Qərb arasında elə bir ciddi ziddiyyətlər bugünə yoxdur. Nədir ki, ziddiyyətlər? Ki, belə deyim də, qlobal bir ziddiyyət olsun. Yəni, İran əhalisi, əksəriyyəti kifayət qədər qərb meyillidir. Yəni, biz bunu bilirik. Qərbdə hər bir ölkənin daxili ideologiyasına hörmətlə yanaşmağı prinsipcə bacarır. Yəni ki, Səudiyyə Ərəbistanında İrandan da daha sərt bir İslam rejimi var da, biz bunu niyə demirik? Elədir də. Səudiyyə Ərəbistanda elə adi qadınların geyimi daha sərtdir də. İrandakı kimi deyil. İranda qadınlar deyirlərə qapalıdır. Mən heç onların yəni qapalı olduqlarını görmürəm. Haçları görünür və s. Və avtomobil də idarə eləyirlər. Parlamentdə var İran qadınları. Yəni, yoxdur elə bir ciddi bildir. Yəni ki, yəni, qərb üçün bu elə də böyük problem deyil İranla yaxınlaşmaq. Bu məhz belə də o olacaq. Yəni, əgər Rusiya ilə konflikt dərinləşsə, mən hesab edirəm ki, bu qaçılmazdır ki, İran ilə Qərb yaxınlaşacaq. Və tarix boyu da İran Qərbə daha yaxın olub. Ancaq bilirsiniz, İranın nüvə silahı istehsal etməsinə qarşıdır. Qərb bu baxımdan uzun müddətli sanksiyalar tətbiq olunur. Bəli, İran sanksiyaları, belə deyim də, İran nüvə silahının istehsalından imtina etməkdən prinsip ki, boyun da qaçırmır axı. Sadəcə sanksiyalar üzərindən götürəcək, neft satacaq və tədricən də Qərbə də yaxınlaşacaq. Yəni, bu məncə tamamilə qaçılmazdır. Yəni ki, İran həm də bilirsiniz, necədir? Bugün dünya siyasətində iki dövlət var ki, ən qədim dövlətçilik tarixinə malikdir. Bu İran və Çindir. Yəni, bütün digər dövlətlər, belə deyim də, dövlətçilikləri elə də dərin kökləri yoxdur. Biz də prinsipçədə, mən deyəndə İran biz də əslində də İran dövlətçiliyinin bir hissəsidir. İran dedikdə bu o deməkdir, bu Farsdır. Yəni ki, İran dövləti ora gar rəhbərliyə edib türklər, gar Farslar bu, yəni belə bir... Biz bəzən deyəndə biz elə bilirik ki, elə orta əsrlərdə də, qədim dövrlərdə də
məhz etnos vacib olub. Xeyr, bu yəni son 200 il, 300 il deyə, yəni belədir. Əvvəllər din daha çox yəni də vacib olub və digər amillər. Bu baxımdakı İran dövlətinin çox böyük kökləri var və o yəni İran da Çindir. Bunlar yəni ki özlərini qoruyub, yəni ki müasir tələblərə uyğunlaşa bilən dövlətlərdir. Yəni bu baxımdan yəni mən əslində bunu qaçılmaz hesab edirəm və bu bir tərəfdən Azərbaycan üçün də ziyanlı deyil. Yəni İran qərblə əgər yaxınlaşsa və deməli İranla Azərbaycanın da problemləri və bu problemlər var da biz bunu bilirik. Bu problemlər də yavaş-yavaş aradan qalxacaq. Çünki belə deyim də İranın qorxusu nədir ki? İran qorxusu odur ki, Qərb onun ərazisində ikinci Azərbaycan dövlətini yaratmaq istəyir. Və bizdən və oradakı Azərbaycanlılardan buna görə istifadə etmək istəyir. Bu halda bu problem aradan qalxacaq və İran bizə düşmən kimi də baxmayacaq artıq. Bu var da bugün. Yəni bu baxımdan yəni İranla Qərbin yaxınlaşmasında mən heç bir problem də görmürəm. Bu bəli biz yəni ki bizdəkilər üçün bəzi bizim belə deyim, bəzilər bizdən fikirləşir ki, İranda mütləq gələk ikinci Azərbaycan dövləti olsun. Bəli, o şəxslər üçün bu əlbəttə pis xəbərdir. Yəni çünki yəni ki bu halda yəni bu perspektiv yoxdur, amma mən bir Azərbaycan Respublikasının vətəndaşı olaraq mən bizim dövlətin maraqlarını fikirləşirəndə bizim baxır. Yəni maraqlarımız baxımından İranın ya Qərblə yaxınlaşması yaxşıdır da, nəinki getsin Rusiyayla yaxınlaşsın da. Yəni bu halda bizim üçün təhlükələr çoxalacaq. Həkim bəy, bayaq qeyd etdiniz ki, hazırki durumda neftin qiyməti kəskin bahalaşıb, bu günlərdə hətta 140 dollara çatdığı barədə məlumatlar yayılmışdır. Bu durumda Azərbaycan büdcəsinə də neft gəlirləri kəskin şəkildə artır. Bilirsiniz ki, dövlət büdcəsində 45 dollardan nəzərdə tutulub. Bu neft gəlirlərinin artımı manatın möhkəmlənməsinə bir təsir edir. Hər zaman bilirsiniz ki, Azərbaycan vətəndaşlarında bir qorxu var ki, manat nə zaman devalvasiya uğraya bilər. Yox, yəni onsuz Azərbaycanda devalvasiya təhlükəsi yoxdur. Hazırda və mən bunu ötən ilin sonu da bir neçə dəfə demişəm bu ildə. Belə bir təhlükə yoxdur hazırda və mövcud vəziyyətdə amma əksinə bəziləri gözləyir ki, neftin qiyməti qalxırsa, yəni manat da möhkəmlənir. Yox, bu da baş verməyəcək. Çünki bunun nə dərəcədə uzun müddətli bir proses olduğunu heç kəs bu dəqiqə bilmir. Yəni, həm də ki, Azərbaycanda yəni manat tarixi perspektivdə heç vaxt möhkəmlənmir. Ya sabitdir, ya da ki, zəifdir də. Bugün bəli, bizim valyuta ehtiyatlarımız artır, artacaq. Kapitallar çoxalacaq burada, amma heç kəs əlbəttə ki, yəni ki, manatı möhkəmlətməyəcək. Sadəcə yəni, valyuta, sadəcə valyuta ehtiyatlarımız artacaq, biz onu saxlayacaq, sabahları vəziyyət pisləşəndə artıq, yenə belə deyim də, axı, Azərbaycan üçün pisləşmə nə deməkdir? Biz bilirik ki, bizim neftimiz azalır. Yəni, dünyada neftin qiyməti qalxa bilər. Neft azalır. Yəni, biz bunu bilirik. Şimdi buna bax, ona görə bizim üçün pul yığmaq daha çox vacibdir. Amma elə belə deyim də, yəni şov naminə biz bu dəqiqə deyək ki, hə, bugündən sonra 1 dollar olacaq, 1 manat olacaq. Edə bilərik bunu, əlbəttə. Amma buna dəyərmi? Yox. Ən azından bu artan gəlirlərin sizin dediyiniz kimi neft ehtiyatları azaldığı üçün səmərəli xərclənirmi? Yəni gələcək üçün bir saxlanılması düzgün istifadə olunur. Yox, o bizdə yoxdur da. Yəni bu necə ki indiyə kimi olmayıb, indi də yoxdur. Yəni mən həmişə demişəm ki, yəni dövlət aparatımız bizdə şəffaflaşmasa, normal qanunçuluq, hüquq, məhkəmə sistemi olmasa,
Bu əlbəttə ki, baş verməyəcək. Yəni, şəffaflıq olmayan yerdə, yəni ki, oğurluq, korrupsiya. Elə bu yaxınlarda gördük ki, tək elə Müdafiə Nazirliyində nələr baş verir. Yəni, biz əlbə istəyərdik ki, belə olsun, bu bir yenə də tarixi bir şansdır indi bundan istifadə etmək lazımdır. Amma indi belə olacaq, olmayacaq, yəni hələlik mən bunu görmürəm. Yəni, atan neft gəlirlərinin vətəndaşın sosial rifahına xəstələnəcəyini düşünmürsünüz? Yox, əlbəttə ki, vətəndaşın ən azı yəni sabitliyi olacaq. Belə, yəni, mən o baxımdan demirəm. Sadəcə gələcək üçün. Biz, yəni, bugünə bəli, yəni, bizdə təhlükələr, mən deyərdim ki, iqtisadi təhlükələr azalır. Amma mən yenə deyirəm, Rusiyayla qərbin toqquşması çox dərinləşsə, bizim üçün də prinsip ki, problemlər çıxa bilər az sonra. Yəni, biz indi bunu təəssüf ki, hələ bilmirik. Yəni ki, bugünləri nə baş verir. Və mən həmişə də ötən ildən mənə elə suallar veriləndə neft, dolar. Mən həmişə deyirdim ki, hər şey geosiyasi vəziyyətdən asılıdır. Yəni ki, bu dəqiqə baxış biz bunu görürük də. Çox sağ olun, Kerim bəy. Təşəkkür edirəm. Sağ olun.